Hamını salamlayıram, mən Gülyəm Xrəstəvim Didat kanalıma xoş gəlmişsiniz. Mən bugün qaz plitasının üstünün necə təmizlənməsini, asanlıqla heç bir ximiya istifadə etmədən təmizlənməsini sizlərə göstərəcəyəm. Bu gördüyünüz qaz görürsünüz ki, yetərincə kirlidir. Yəni burada spesialni bir həftədir ki, demək olar ki, mən təmizləmirəm qazı bu videonu çəkməkdən ötürü. Onun üçün də görürsünüz, yemək bişib, tökülüb, yanıq, ora-bura. Amma bu qazın başlığındakına siz fikir verməyin. Burada yanıqda o getmir heç vaxt. O da ki, bizim səhvimizdir. Çayniki qoymuşduq, yanmışdı. Ona görə də neyəsəm də, yəni o yanıq getmir. Yəni siz ora fikir verməyin. Amma bu gördüyünüz ləkələri biz heç bir ximiya istifadə etmədən, yəni ev şəraitində çox asan, heç bir güc sərf eləmədən yəni təmizləyəcəyik. Bunun üçün bizə lazım olacaq sadə sirkə 6%-lik və yeyinti soda. Yeyinti soda. Bu qədər. Və əlbəttə ki, belə bir bərk qubqa bizə lazım olacaq, yəni sürtmək üçün. Götürdük, sirkədən tökürük bu, yəni yanmış yerlərə, bulaşıq yerlərə tökürük. Yəni elə olmalıdır ki, hər yerə bu sirkədən dəysin. Yəni bu qaydada. Əlimizdə yayırıq, hər yerə dəyməlidir, yəni hər bir yanığın üzərini örtməlidir. Sonra da heç bir vaxt itirmədən tökürük sodadan yanmış yerlərə. Görürsünüzmü, necə reaksiya verir? Sırazı, yəni köpülənməyə başlayır. Və bu o deməkdir ki, yəni orada elə bir təmizlənmə prosesi gedir. Yəni bu yeyinti soda hər bir şeydə istifadədə çox yaxşıdır. Yəni hamının evində olan bir şeydir. Bu yanı sözü dilimə düşür. Bir dənə xanım kommentariyada yazır ki, yəni yanı sözün çox işlədirsən. Həqiqətən də mən o videoya baxandan sonra görürəm ki, o sözü mən çox işlədirəm, olduqca çox. Heç o qədər işlədirəm ki, heç özüm də fərqində deyiləm. Amma çalışacağım ki, o sözü mən tərk edim. Hə, gördüyünüz kimi belə səpəndən sonra bir 10 dəqiqə, 15 dəqiqə saxlayırıq. Ondan sonra da göstərəcəm mən necə təmizləmək lazımdır. Artıq 10-15 dəqiqə keçdi. İndi isə yoxlayaq, görək təmizləyə bilərik ya yox. Amma görsənir ki, yetərincə proses öz işini görübdür. İndi isə biz belə bir əlcək taxsanız daha etibarlı olar. Və götürürsünüz bərk qubqalardan. Yavaş-yavaş sürtürsünüz. Demək olar ki, çox güc sərf eləməyinizə ehtiyac yoxdur. Bilmirəm, buradan görsənir yoxsa yox. Çox asanlıqla təmizlənir. Görürsünüzmü? Yəni, sizə belə etsəniz, sizə qav setkası lazım olmayacaq. Lazım gəlməyəcək. Düzdür, çox elə bil, yanmış yerlər, çox ləkəli yerlər. Ola bilsin ki, biraz çətinliklə geçsin. Görürsünüzmü? Dur, mən artıq axıra qədər sürtdüm qazın üzərində bütün yağ ləkələrini. Gördüyünüz kimi, yəni heç biri qalmayıb, hamısı gedibdir.
Qaz köhnə olduğundan bəlkə hələ də fərqi bilmərsiniz, yəni görə bilmərsiniz, amma siz bu qazın köhnəliyinə baxmayın, siz burada olan ləkələrə baxın ki, yəni yoxdur, yəni gedibdir. Bu üsul da çoxca kömək edibdir. Məncə yoxluyun, çox əziyyətlə çəkmədim, çox üstündə yəni oynamadım o qədər də, yəni qaf setkasından istifadə etmədim qətiyyən. Siz nə qədər qaf setkasından istifadə etməsəniz, bir o qədər yaxşıdır. Görürsünüz, mən qabaqlar çox istifadə etmişəm, ona görə də cızmışam. Bu cızıqlar yəni gedəsi deyil. Əgər gərək üzərindən kraskalamasam, yəni heç bir vasitə bu cızıqları aparan deyil. Ona görə də onlar olduğu kimi də qalıbdır. Amma bütün yağ ləkələri, kirlənmiş yerlər gördüyünüz kimi yəni təmizlənibdir. Siz də istifadə edin, əgər xoşunuza gəlsə, mənə aşağıda yazarsınız. Bu sonraki videomda da qaz setkasını və dəmirlərin necə asanlıqla ev şəraitində təmizlənməsini sizlərlə paylaşacağım. Əgər videomu qaçırmaq istəmirsiniz də, yeni videolarımı kanalıma abunə olun. İlk videolarımdan siz xəbərdar olmaq üçün zəng işarəsinə basın ki, mən video yükləyən kimi sizin səhifənizdə bildiriş gəlsin. Sağ olun, işiniz avand olsun. Sağ olun, hələlik.